Biz isə bugünlərdə daha diqqətli olmalıyıq. Çünki informasiya müharibəsi də gedir. Ona görə də sosial şəbəkə istifadəçiləri xüsusilə diqqətli olmalıdır. Hər zamankindən 2 qat, 3 qat diqqətli olmalıdır. Məlumatlarımız çox olacaq və indi başqa bir görüntü ilə davam edəcəyik. Bir sujetimiz var. Diasporanın gücü. Diasporanın gücü necədir? Diaspora ümumiyyətlə xarici ölkələrdə, xarici dövlətlərdə necə işləməlidir və bizim təşviqat kampaniyamız necə gedir xarici ölkələrdə? Sujetimiz var. Gəlin izləyək. Bugün cəbhədə qızğın döyüşlərlə bərabər həm də sosial mediada informasiya savaşı gedir. Düşmən həqiqəti əks etdirməyən yalan xəbərlər yaymaqla dünya ictimaiyyətini çaşdırmağa çalışır. Ekspertlər belə bir həssas məqamda xaricdə fəaliyyət göstərən diaspor təşkilatlarımızın üzərinə böyük məsuliyyət düşdüyünü deyir. Diaspor təşkilatlarımız daha mütəşəkkil fəaliyyət göstərərək, birincisi, münaqişə vəziyyəti ilə bağlı reallıqları dünya ictimaiyyətinə intensiv, argumentləşdirilmiş şəkildə çatdırmalıdır. İkincisi, Azərbaycan dövlətinə, Ali Baş Komandana, Azərbaycan ordusuna daha ciddi dəstək nümayiş etdirməlidirlər. Ekspertlər deyir ki, müxtəlif ölkələrdə mövcud olan diaspor təşkilatlarımız səmərəli, konkret proqram üzrə fəaliyyət göstərməlidir. Əgər belə olarsa, onda həmin ölkələrin həm münaqişə vəziyyəti, həm də Azərbaycanın hazırki mövqeyi ilə bağlı ölkəmizin maraqlarına uyğun davranış müşahidə oluna bilər. Diaspor təşkilatları həm də fəaliyyət göstərdikləri ölkənin diplomatik korpusu ilə, ali hakimiyyət orqanı ilə daha mütəşəkkil, yaxından intensiv iş aparmalıdırlar. Maraqlarımızın qorunmasının daha təsirli mexanizmlərini düşünüb tapmalıdırlar. Diasporla iş üzrə Dövlət Komitəsinin rəsmisi Cahid İsmailoğlu deyir ki, son günlər cəbhədə əldə etdiyimiz üstünlüyü informasiya savaşında da əldə etmişik. Xaricdə yaşayan soydaşlarımız indi daha aktivdirlər. Ölkəmizin haqlı mövqeyini müdafiə edir və ortaya faktlar əsasında dəlillər qoyurlar. Bu, xaricdə yaşayan müxtəlif izləyicisi çox olan soydaşlarımızdır, elm adamlarıdır, tanınmış siyasətçilərdir. Koordinasiyalı şəkildə, təşkilatlanmış formada xaricdə yaşayan soydaşlarımız bu informasiya müharibəsində çox aktiv şəkildə iştirak edirlər. Düşmənin ortaya qoyduğu saxta argumentlər hamısı bu üsulla demək olar ki, puça çıxır. Ermənistan dövlətinin bizim torpaqlarımızı işğal etdiyini, işğal olmuş torpaqlarda qondarma respublika yaratmağı, ora Livandan, Suriyadan başqa adamları yerləşdirdikləri və ümumiyyətlə burada törətdikləri haqsızlıqların hamısını, bu faktları çatdırmağa çalışmışıq və çalışırıq. Ölkəmizin, dövlətimizin haqlı mövqeyinin beynəlxalq ictimaiyyətə, yerləşdiyimiz ölkələrin ictimaiyyətinə çatdırılması istiqamətində əlimizdən gələnləri edirik və bu istiqamətdə fəaliyyətimizi davam etdirəcəyik. Diasporla iş üzrə Dövlət Komitəsi xaricdə olan digər diaspor nümayəndələrinə və həmyerlilərimizə də müraciət edərək, onları bu günlərdə daha aktiv olmağa və beynəlxalq əlaqələrindən istifadə etməyə çağırır.